Biz ismənnə dairədə yazaraq soruşurlar ki, Orxan müəllim falan, falan, falan mövzularda təlimlər və ya da ki, seminarlar keçirirsinizmi? Təbii ki, dostlar, təlimlər, seminarlar, workshoplar hər hansı bir insanın şəxsi və peşəkar karyerası inkişafı üçün lazım olan çox güclü alətlərdir. Lakin biz başa düşməliyik ki, təlimləri keçərkən oradakı məqsəd təlimə qatıldıqdan sonra bizim həyatımızın kökündən dəyişməsi olmamalıdır. Baxın, təlim özlüyündə sadəcə bir informativ xarakter daşıyır. Şehan təlimçi ilə dinləyicilər arasında olan bir fikir mübadiləsidir. Təbii ki, bu fikir müəddəlsində söz sahibi daha çox təlimçidir və o təlimçi ilk öncə nəzəri, daha sonra həyatında yaşadığı müəyyən praktik bilikləri, seminar iştirakçılarına paylaşır. Və buradakı məqsəd nədir? İştirakçılar o təlimçidən öz həyatlarında bu günlərə çatmaq istəyib də çata bilmədiyi bir sıra bacarıqlara yiyələnmək olmalıdır. Lakin biz başa düşməliyik ki, hansısa bir məşhur təlimçi, deyək ki, bu gün biznes sahəsində artıq böyük rəqəmlər qazanan, müəyyən ciddi uğurlar imzalayan bir şəxs Bahadır Kürş o bunu hansı zaman dilimində edib? Könü baxsanız görəcəksiniz ki, ən azı həyatının 5-10 il, ən azı deyirəm, bu işə sərf etmişdir. Və siz bir təlimə qatıldığınız halda düşünməyin, çölə səhətdən başlayaraq eyni ilə bu təlimçinin yaşadığı həyatı yaşayacaqsınız. Ona görə də mən bir qədər öz fəaliyyətimdə təəllümlərə çox da üstünlük vermirəm. Mənim iş prinsipim və fəlsəfəm bundan ibarətdir ki, dəyişim asta-asta, -asta, yəni yavaş-yavaş, lakin davamlı şəkildə baş verməlidir. Çünki dəyişimin baş verməsi üçün ilk öncə zehniyyətlərin düzgün, sağlam şəkildə formalaşması mütləqdir. Zehniyyət dəyişdirmək artıq bu özlüyündə sənin duyğu emosiya və hislərinə o da öz növbəsində davranışlara təsir edəcəkdir. Ona görə də mən bu gün sizlərə tövsiyəm premium kitab xülasələri klubumuza üzv olmağınızdır. Çünki elə doğrusu danışsaq, ay ərzində 3 bəzən 4 təlimi orada mən sizə rahatlıqla təqdim edirəm və tələbələrində siz mövzulara diqqət etsəniz biznes, marketinq, şəxsi inkişaf, psixologiya və digər bizim bu günlərdə müasir dünyada bizə lazım olan bilik və bacarıqları sizə aşılayacaq bir klubumuzdur. Və bir haşiyə də çıxıb demək istəyirəm ki, məs o kluba qatılın. Artıq onlarla insanlar öz fikirlərini, rəylərini bildirərək mənə deyirlər ki, həqiqətən də Orxan müəllim kimləri depressiyadan xilas olub, kimləri karyerasında böyüsə çayış eliyib, kimləri artıq hədəflərini düzgün cəyin edib, kimləri isə başqa digər şəxsi karyerası ilə bağlı qoyduğu hədəflərə ya çatıb ya da ona çatmaq üzrədir. Buna görə də dostlar, kimlər ki, bax bu şəxsi və karyera inkişafına bir maraton kimi baxır, tərəsmədən, addım-addım uğura doğru getməyə çalışırsa, onlar mənim klubuma üzv ola bilərlər eminəm ki heç də peşman olmayacaqsınız. Hər birinizi premium kitab xülasə klubumda görmək ümid edirəm.